Britaniyada əsasən də Londonda təxminən 700 milyon dollarlıq əmlak Azərbaycan prezidenti İlham Əliyev və yaxınlarına məxsusdur. Bunu beynəlxalq araşdırmacı jurnalistlər konsorsiyumu tərəfdəş olan Mütəşəkkil cinayətkarlığı və korrupsiyanı xəbərləmə layihəsi Yeni Pandora sənədləri araşdırmasında bildirir. Araşdırmalar göstərir ki, mülklərin sahibini gizlətmək üçün qəliz sxemlərdən vergi nəzarəti olmayan ölkələrdə yaradılmış şirkətlərdən istifadə olunub. Bu ölkələr ofşorlar kimi də tanınır. Əliyevlərin London mülkləri. Sonwood Gardens adlanan ərazidə 2 ev və 57 kvadratmetrlik mənzil. Ümumi dəyəri 70.4 milyon dollar. Avington meydanında 2 bitişik və 17 mərtəbəli bina. Ümumi dəyəri 55.8 milyon dollar. Nice Bridge-də 3 mənzil və 2 penthaus. Ümumi dəyəri 50 milyon 520 min dollar. High Parkda Natiklər güşəsinə baxan binadakı mənzil. Mənzillərin birinin qiyməti təxminən 10 milyon dollardır. Maddox küçəsində 8 mərtəbəli bina, dəyəri 48.9 milyon dollar. Kennedy küçəsində 9 mərtəbəli bina, dəyəri 56.4 milyon dollar. Əmlak -like 2018-ci ildə kral ailəsinə satılıb. Kevin Dish meydanında 6 mərtəbəli bina, dəyəri 13.8 milyon dollar. Blonse London otel binası dəyəri 26.3 milyon dollar. O cümlədən otelin yanındakı bina dəyəri 9.4 milyon dollar. Ailənin sahibləndiyi ən böyük aktivlərə Hubern Links adı altında 349.3 milyon dollarlıq ticarət obyektləri aiddir. Bu ticarət şəbəkəsinə Sicilia prospekti, Bloomsbury meydanı ərazisi, South Hampton Place, Barter küçəsi, High Hubern küçələrindəki binalar, Londonun tarixi Bloomsbury Tavern pubu daxildir. Londonun qədim və bahalı məhəllələrindən biri Kenwood House. Bu imaratın qiyməti azı 25 milyon dollardı. Şəhər kənarı Hayward Estate də like. əmlak dəyəri 6.7 milyon dollar. Azərbaycan Prezident Administrasiyası vəsaitlərin mənbələri haqqında sualları cavabsız qoyub. Hökumət rəsmiləri bu cür araşdırmaları Azərbaycanı istəməyən qara qüvvələrin şadlandırır. Britaniyanın Beynəlxalq Şəffaflıq Təşkilatı da bir ay əvvəl Britaniyada daşınmaz əmlaklara yatırılan bu vəsaitlərin hamısının şübhəli hesab edib və Britaniyanın Milli Cinayətlər Agentliyini pulların mənbəyini araşdırmağa çağırıb. Bu video CRP açılmamış maliyyə Britaniyanın Beynəlxalq Şəffaflıq Təşkilatının araşdırmaları Milli Cinayətlər Agentliyinin apardığı istintaq məlumatlarına istinadla hazırlanıb. Mülklər alış qiyməti və ya araşdırmalar hazırlanarkən təxmini bazar qiyməti ilə götürülüb. İndiki qiymətlərə nəzər alsaq mülklərin dəyəri daha da artıb.